Suraxan rayonu Binə qəsəbəsinin sakinlərinin yaşayışını Mars planeti ilə müqayisə etmək olar. Qəsəbədə Marsda olduğu kimi içməli su, qaz, kanalizasiya, internet, telefon, marşrut, məktəb problemləri mövcuddur. Qəsəbənin yolları isə kesilməz haldadır. 3-4 kilometr yolu avtomobillə yarım saatda getmək olur. Qəsəbədə zibil qablarını tapmaq müşkül məsələdir. Sakinlər isə aidiyyatı qurumlardan əraziyə gəlməsini, onlara kömək etməsini istəyirlər. Bura Suraxanı rayonunun Binə sütçülük saxozu gedir hal-hazırda. Bak gördüğünüz gibi, ben Danışan Məmmədova Şəlalə, Əli İslam kızı, hal-hazırda gördüğünüz küçələr budur. Bizim qonağımız gəlir, geri qayıdırız. Bak körpə uşaqlar deyində hal-hazırda pandemiyayla əlaqəli məktəb olmadığına görür, uşaqlar hal-hazırda belə küçədədir. Amma vaxt olanda bu uşaqlar gedə bilmirlər dərsə. Yolumuz bərbaz vəziyyətdə. Özü də Ramazanlıq ayı, orucluq ayı. Tək dövlətin boynuna atmaqla deyil, o qədər imkanlı şəxslər, vəzifəli şəxslər var ki, məmurlarımız var, gündə, iki gündən bir hamısı yer dövlətin pulunu çıxır efirə. Xahiş eləyirəm dövlətimizdən, artıq dərəcədə bizim bu küçələrimizə, yollarımıza fikir versinlər, baxsınlar, çəksinlər. Mən əskər anası kimi, mənim oğlum 4 medalla İsrağa günü gəlib evimə, mənim qohumum, ağrəbəm, bura gəlib mən həyətimi tapa bilmirlər mənə ki, gözünüz aydın olsun, oğlunuz müharibədən sağ-salamat qayıtdı. Bak, belə necə yaşayışdır, bu nədir? Uşaqlardır, körpə uşaq, bak, quy su içir. Hamısı da, bak, gör, burada kök uşaq görürsünüz mü bir dənə? Normal uşaq görürsünüz, hamısı quy su içməkdən, içində hamısı qurt basıb bu uşaq. Çağırandı, skoru gəlmir. Valla, siz gəl, çağırandı, skoru gəlmir. Hamısı, bak, bunlardan analiz verirsə, hamısında qurt var. Qoy su içir, şirin suyumuz yox. Müsəlmançılıqdan danışırıq, orucluqdan danışırıq, oruç tuturuq, namaz qılırıq. Amma əhvayı hanı dildə deyilir. Telefon xətti yox, Wi-Fi yox. Kimin imkanı var gətirir, Wi-Fi çəkdirir. Wi-Fi var, uşağı təhsil alır. Burada 10 dənə uşaqdan ikisinin Wi-Fi olar dərs keçər. Təhsil hara gedirik? Biz bu belə getməklə hara gedirik? Təhsil yoxdur. Təhsil nol vəziyyətdədir. Belə bir şey olmaz. Dövlətimizdən xahiş edirəm. Təhsil nazirliyimizdən xahiş edirəm. Yol Nəqliyyat Nazirliyindən xahiş edirəm ki, bu yolları düzəltsin, nişanlar qoyulsun, nə bilim mən, hər dövlət xidmətində nə aid isə biz də bu vətəndaşıq, Azərbaycan vətəndaşıq, başqa bir yerdən gəlməmişik. Belə olmaz axı. Bu qədər nədə bax, neçə dəfələrlə dəvət elədi, işığa dəvət elədi, içi gəlmədilər, qaza dəvət elədi, gəlmədilər. Öz büdcəmizdən çəkmişik o qazı. Çox sağ olsunlar ki, yenə layihəni verdilər, çəkdik. Amma buna indi imkanımız çatmır, maddi vəziyyətimiz çatmır. Birinə var, birinə yoxdur. Hal-hazırda pandemiya dövürdür. Əvvəlcə, məsələn, bir daş gətirib tökürdü, hərə qapısının ağzına bir qum tökürdü. İndi o da imkan yoxdur, hamı çörək pulu məcbur qazanır. Xahiş edirəm dövlətimizdən, millətimizdən artıq dərəcə bu orucluq ayında bizi sevindirsinlər. Əziz Ramazan ayında bizi sevindirsinlər. Burada yığılan bütün insanlar bu orucluq ayında sevindirib bizim bu yollarımızı abad eləsinlər, bərbad vəziyyətdir. Mən Ələkbər Abuzabil, demək olar ki, Binə qəsəbəsinin sütçülük saxozunda yaşayıram. Demək olar ki, 20 ildir biz burada yaşayırıq. Demək olar ki, yollarımız bərbad gündədir. Uşaqlarımız əziyyət çəkir, milləti çox quyu suyu ilə yaşayır. Su çəkilmir, telefon xətlərimiz yoxdur. Demək olar ki, bu uşaqlar qışda məktəbə gedib gəlmək üçün cürbəcür zulümlardan keçirlər ki, məktəbə gedib gəlsinlər. İndi düzdür, pandemiya dövrü deyib, uşaqlar məktəbə gedmirlər. Uşaqlar təhsil də ala bilmirlər. Ona görə ki, internet yoxdur burada. Telefon xətti yoxdur. Müraciət eləmişik. Bizə deyiblər ki, mart ayında gəlib çəkəcəyik, gəlib çəkmirlər. Vecdərini alan yoxdur bu. Mən də xahiş edirəm dövlətimizdən ki, bizim bu yollarımıza, bizim bu uşaqlarımıza, bizim bu qazimiz var burada. Xəstə idi, yaralı idi. Bunu banlisiyaya aparıb gətirmək zulüm idi. Bu yolla o yaralı vəziyyətdə aparıb gətirə bilmirdilər onu. Demə birinci skorusunda maşını burada sürmək olmur, mümkün deyil. Müraciət edənlər deyirlər radiyatı qurumlar. Müraciət edəndə deyirlər, gəlib çəkəcək, yerləcək ki, hasan çəkiləcək, heç vaxtını da demirlər, hasan çəkiləcək. Demək olar ki, mən 7 ildir maşın almışam, bu maşın demək olar ki, 7 ildə təzə maşın heç nədir. O qədər bu yolda sürmüşəm, dağılıb gedir. İldə 2 dəfə, 3 dəfə maşına maya qoyuram ki, maşın düzəlsin. Bizim zəhmətimiz ancaq maşına, yola. Bu yolları özüm düzəltmişəm çoxsun, hələ bunları yenə də babas vəziyyətə mən salmışam. Bu yollar bərbaz gündə, bu millət hamısı şahiddir. Bu yolları tək lapatka ilə yolları düzəltmişəm. Belə olmaz ki, bizim Rusiyanın hansı kəndinə gedirsən, hansı kəndinə gedirsən. Tayqa meşəsində də 2 kilometr, 3 kilometr, 5 kilometr asfaltı var. Bu boyda millət yaşayır.
Heç olmasa burada 50 min ahali var. Mən kasıbın balasını əsker aparırlar. Kasıbın balası. Ben şəxsən mən kasıbın balasını əsker aparırlar. Amma yol çəkəndə, yaxşı yerdə varlıların evlatları olur. Buradan kasıb balalarından çıxıb əskərlər, qazilər, şəhidlər. Bu məhlənin neçə şəhidi qazisi var. Mən şəxsən özümün bibimin oğlu neçəsi şəhid olub. Bax mənim özümün. Hələ bu bab şəhid qazi balası hamısı bax buralardan bu məhlədən kasıb balalarına bax gələcəyin əskərləri deyə bunlar. Bunlara qiymət versin ki dövlət sabah da bunlar da dövlətə yaxşı xidmət eləsinlər. Bunlar dövlətdən nə xidmət görəcək, xeyir görəcəksə sabah bunlar da o dövlətə onu qaytaracaqlar. Belə olmaz axı. Bax bu körpələrin xatirinə sabah maşallah baxın Allah atalarına analarına qıysın. Hamısı sabah əskərdir. Tarixdən danışanlar tarix yaza bilmədilər. Qardaş, tarixi bilməyənlər tarix yazdılar. Bax, indi bu körpələr sabah hamısı tarixdir. Gələcəyimizi bu gün sabah biz varıq, sabah yoxuq. Sabahlarım hamısı köçüb gedəsiyik. Azərbaycanın gələcəyidir. Azərbaycan gələcəyini fikirləşsin ki, kimlərin əlində olacaq? Bunlara bir mərhəmət görkəzər, yaxşı güzaran yaşadar. Onlar da sabah Azərbaycanın vətəndaşı olaraq, daş olaraq qalasın tikəcəklər. Olmayaraq, o qala uçacaq, dağılacaq. Ha, necə yaşıyorsunuz? Neçə ildir burada? Belə? Mən özüm şəxsən 14 ildir yaşayıram. Bax bu vəziyyətdə. Burada gələndə işıq söhbəti yox idi. Müraciət elədik, ərzə topaladıq. İşığı çəkdirdik. Qazı çəkdirdik. Amma indi bax qazı da həmçinin eləncəyinə. Amma qardaş, dayı Gümüşhan yoxdur. Maddi vəziyyət olmadığına görə. İndi onda vaxtı vəxalqızdan köcdən var idi, elədik. İndi maddi vəziyyətimiz çatmır. Bax uşaqların məcburi çörək polların valideynləri məcbur gətirir. Quliyeviniz də amma. Bu hamımızın şikayəti bir şikayət. Şey yola görə, bu yolla bağlıdır. Gedib İtaliyada yol çəkə bilirlər. Rusiyada yol çəkə bilirlər, Amerikada yol çəkə bilirlər, yəni Azərbaycan bir cüzdəsində sonra keçirilən başqa xarici ölkələrin yollarının cüzdəsində.